Yaxşı iş əldə etmək üçün xaricdə alınan təhsilin vacibliyi son zamanlar müzakirə mövzusudur. Xüsusilə bu, təhsil aldıqdan sonra təyinatına uyğun şəkildə işlə təmin olunmaq məsələsində özünü büruzə verir. Ekspertlərin fikrincə bu baxımdan hər kəs çalışır ki, yaxşı inkişaf etmiş ölkələrdə təhsil alsın. Savadlı olub maddi cəhətdən zəif olan tələbələrimiz də az deyil. Təhsil, Rifah və İnkişaf İctimai Birliyinin sədri Teymur Bünyadov deyir ki, xaricdə təhsil onu təqdim edən ölkənin bəlli bir maddi texniki bazasına və kadr potensialına əsaslandığı bu təhsili alıb ölkəmizə qayıdan kadr üçün də bu baxımdan onun əldə etdiyi bilikləri reallığa çevirmək üçün müvafiq işlər görülməlidir. Hazırki dövrdə dövlət tərəfindən xaricdə təhsil məsələsində lazımi şərait yaradılmadığından müxtəlif özəl və beynəlxalq agentlik və təşkilatların vasitəsilə bu boşluq aradan qaldırılmağa çalışılır. Sistemi nəzərə alsaq, təhsil sistemini bəzi boşluqlar var. Ona görə də Avropa dünya standartına təhsil ehtiyacı yaradır tələbələrdə və bunu hər bir tələbə maraqlıdır ki, xaricdə təhsil alsın. Lakin bunu bacaran seçmə tələbləri olur. Çünki burada dil bacarığı və göstəricilər lazımdır. Və biz də çalışırıq ki, üçüncü bir şəxs kimi onlara düzgün informasiya verək və informasiya nəticəsində onlar Avropada təhsil ala bilsinlər. Bugün təqdimatı baş tutan Harlex Group da tələbələrə bu imkanı yaradır. Harlex Group yalnız 3 istiqamətdə çalışan bir şirkətdir. İngiltərə, Almaniya və Amerika. Yerli mütəxəssislərlə yanaşı, xarici mütəxəssislərin də əməkdaşlıq etdiyi Harlex Group, xaricdə təhsillə maraqlanan hər kəsin xidmətindədir. The first time that I came to Baku, Azerbaijan was last October. Biz tələbələr üçün gözəl şərait yaradırıq ki, tələbələr müxtəlif ölkələrdə təhsil ala bilsinlər. Bizim əməkdaşlığımızın əsasında bir sıra razılaşmalar həyata keçirilib. Hələ ki işimizin ilk mərhələlərindəyik. Sonda qeyd edək ki, Azərbaycanda belə təşkilatların sayı gündən-günə çoxalsa da, təhsilə dövlət qayğısının artılması dövrün əsas tələblərindən biri olaraq qalır.